Salam əziz və hörmətli bacı və qardaşlarımız, xoş gördük sizləri. Bildiyiniz kimi bugün Telegram kanalımızda da yayımladığımız üzrə ali məqamlı rəhbərimiz mühüm bəyanat verməli idi. Mən indi münasib yerdə deyiləm, amma bəyanatın çox mühüm bir hissəsini sizin xidmətinizə oxuyacağım. Özünüz nəticə çıxardın. Əlbəttə sabahdan sonraki proqramlarda Allahın izni ilə daha geniş bu bəyanat barəsində təhlillərimiz olacaq inşallah. Bu bəyanata əsasən qatillər qaça bilməyəcək. Allahın izni ilə tezliklə qisas alınacaq. Bəyanat belədir. Qisas almaq millətimizin tələbidir və mütləq alınmalıdır. Şəhid rəhbərimizə deyirəm, ey məzlum öldürülən, ey qüdrətli məzlum, ey Allahın salih bəndəsi, indi sənin peykərinə göz yaşı və qırıq ürəklərlə vida etdiyimiz üçün səninlə məktəbini qorumaq və göstərdiyin düz yolu əzmlə davam etmək, bu yolda çətinlikdən qorxmamaq və sənin kimi Allahın müjdələrinə və vədələrinə ürək bağlamaq üçün əhd bağlayırıq. Cinayətkar və şərəfsiz qatillərdən sizin və bu iki müharibənin, yəni 12 günlük və bu müharibələrin bütün şəhidlərinin günahsız qanının qisasını almağa söz veririk. Bu qisas millətimizin iradəsidir və mütləq yerinə yetirilməlidir. Adları başdan ayağa siyahıya alınan bu cinayətkarlar, yəni təkcə başda oturanları deyil, əvvəllər necə ki deyirdilər, onlara əmr verənlər, yol göstərənlər, onların əmrlərini yerinə yetirənlər, harda olur olsun. Adları başdan ayağa siyahıya salınan bu cinayətkarlar özləri ilə birlikdə aparacaqlar öz arzularını. Hansı arzularını? Yataqda dinc ölüm dadmaq arzusunu qəbrə aparacaqlar. Onlar bilməlidirlər ki, bu nə məndən, nə də digər məmurlardan asılı deyil. Yəni, sürpriz var sizlərə inşallah. Biz olsaq da, olmasaq da, yəni harda olursuz olun. Diqqət eləyin sonuna, biz olsaq da, olmasaq da bu həyata keçiriləcək və tezliklə dünyanın hər bir azad insanı bu ilahi missiyanın bir hissəsini, hərəsi bir hissəsini yerinə yetirəcək. Siyahıya alınanların hərəsinin adı bu azad insanların bir hissəsinin əlindədir. Gələcək proqramlarda toxunacaq. Siyonist kəşfiyyat orqanları, Amerika kəşfiyyat orqanları ilə əl-ələ verib, siyonist mediaların çıxardığı bəzi xəbərlərə görə General Qaani Sepahın Quds qolunun komandanı Muxtar adlı bir dəstə yaradıb. Bu sırf qatillərdən intiqam almaq üçündür. Bu barədə də daha geniş danışacağıq inşallah Allahın izni ilə. Muxtar da bilirsiniz də, yəni İmam Hüseynin qatillərini hansı faciə ilə cəhənnəmə vasil elədi. Hər halda, əzizlər, sizlər də dualarınızı əsirgəməyin. Fəth surəsi ya Nəsr surəsi balaca da olsa oxuyun. Qəlbən dua edin Allahın izni ilə. Yaxında, yadınızda varsa biz çox xəbərdarlıq edirdik ki, sürprizlər, böyük sürprizlər qarşıdadır və Pezeşkiyanın prezident seçilmə məsələsindən sonra da 2 il bundan öncədən indiyə qədər çox təkid etmişik. İranın daxilində də, xaricində də insanlar Allah bu millətin və müqavimət cəbhəsinin əli ilə böyük inqilab, ikinci inqilab, qlobal inqilabı, zuhurun son zəminə yaradan inqilabını həyata keçirəcək. Hələ İranın daxilində də bəzi sürprizlər gözləyəcəyik ki, biz son proqramlarda da bəzilərinə işarə vururduq, münasibətimizi bildirmişdik. Kimlər hansı zəif mövqedən niyə çıxış edir, tənqidimiz var idi. Hər halda inşallah rəhbərin bu mesajı özünüz düşünün, balaca bir mesaj deyil, çox böyük və düşməni qorxuya salan mesajdır. Azadlıq sevərlər hərəsi siyahıya alınan adları öz missiyası olaraq yerinə yetirib o adların sahiblərini
cəhənnəmə vasil edəcəklər və yataqda rahat ölüm arzusunu onlar görə aparacaqlar. Sübh yaxındır, sizləri sübhün sahibinə əmanət edirik.